12 avqust Beynəlxalq Gənclər Günü. 1998-ci il avqustun 8-dən 12-dək Lissabonda gənclərlə iş üzrə nazirlərin iştirakı ilə keçirilən beynəlxalq konfransda hər il avqustun 12-nin Beynəlxalq Gənclər Günü kimi qeyd olunması qərarı alınmışdır. Tarixən, hər bir xalqın özünün xoşbəxt gələcəyi olan ümidlərini ilk növbədə gənc nəsillərə bağlayır. Gənc nəslin yetişdirilməsi hər bir ölkə üçün ən başlıca məsələdir. Çünki ölkənin gələcəyi, müqəddəratı indiki gənclərdən asılı olacaqdır. Bugün böyük iftixarla demək olar ki, müasir Azərbaycan gəncliyi milli ata-babalardan qalan gözəl adət-ənənələrimizi göz bəbəyi kimi qoruyub yaşadır. O, öz həyatını qurarkən ilk öncə müstəqil Azərbaycanın bugünü və gələcəyi haqqında düşünür. Öz fəaliyyətində yüksək vətəndaşlıq hisslərinə malik olduğunu nümayiş etdirir. Həmçinin, hər bir xalqın tarixində onun borçlu olduğu şəxsiyyətlər vardır. Azərbaycan xalqı isə bugünü və sabahı üçün ulu öndərimiz Heydər Əliyevə borçludur. Ümumilli liderimiz həmişə xalqını arxalanır, onun gəncliyinə böyük ümidlər bəsləyib. Dəfələrlə qeyd edirdi ki, Azərbaycanın gələcəyi gənclərin əlindədir. Həyatın boyu Respublikaya rəhbərliyinin bütün dövrlərində ulu öndər sağlam normal gəncliyin bu dövlətə sahib tura biləcək bir nəslin yetişməsinə xidmət edirdi. Bugün Azərbaycan öz tarixinin şərəfli və mürəkkəb bir dövrünü yaşayır. Azərbaycan dövlət müstəqilliyinin və suverenliyinin qorunması, möhkəmləndirilməsi, ərazi bütövlüyünün təmin edilməsi, o cümlədən işğal olunmuş torpaqlarımızın azad olunması, ölkə iqtisadiyyatının sürətlə inkişaf etdirilməsi, əhalinin sosial problemlərinin həlli, Azərbaycanın inkişafı və bu əzəmətli işlərin həyata keçirilməsinin əsas ağırlığı, məsuliyyəti bugünkü gənclərin üzərinə düşür. Bugün Azərbaycanın gəncliyi ölkəmizin sabahını yalnız İlham Əliyevlə bağlayır. Öz həyat və yaradıcılığını xalqına, vətəninə və dövlətinə həsr etməyə hazırdır. Gəncsən. Rəngləri hiss et. Səsləri duy. Öyrən. Öyrən. Kəşf et.